Salam uşaqlar, 11-ci sinif sınaq 6-nı izah edirəm. Baxaq birinci suala. Bizə ədədlərin hansını tap deyir. Deməli, yəni 2 üstə gələ 5 i-ni vuracağıq 3 minus 4 i-yə. Bunda uşaqlar adi vurma qayda 2-ni üstə vuram 6, 2-ni 4-yə 8-i. Üzərinə 5-i 3-ə vuram eləyir nə 15 i, 5-i də 4-ə vuranda 20 i kvadratı. I kvadratı uşaqlar mənfi 1 deməkdir. Bunu yadda saxlayın. I kvadratı mənfi 1 deməkdir. I kvadratı mənfi 1 20-ni mənfi 1 olunca müsbət 20. Bu I kvadratı sildi. I kvadratı mənfi 1 qoyduğuna görə. Baxın 15-dən 8 çıxıram eləyir nə qədər? 7 i. 20 ilə də 6-nın topunda da 26 i. Keçək növbəti sualımıza. Çoxluğun elementi arasında daha 3 element əlavə olunarsa, alt çoxluqlarsa 224 vahid artar. Ümumiyyətlə, alt çoxluqların sayı, yəni n sayıdası alt çoxluqlar 2 n düsturdan tapılır. Əgər deyir ki, 3 element, yəni bu n-dirsə, bu n 3 vahid artıranda bu nə olacaq? 2 n üstə gəl 3 olur da. Düzdürmü? Yəni elementlərin sayını artıranda düzdür 2 n üstə gəl 3-dən tapılacaq. 224 vahid artar. Onda biz necə yazacağıq? Deməli, onda 2n üstə gəl 3-dən biz 2 üstə n-i çıxmalıyıq ki, bu nəyə bərabər olsun? 224-ə. Aydın oldu. Yəni ki, sonraki qiymətdən əvvəlkini çıxırıq, 224-ə bərabərdir. İndi başlayaq bunu həll eləməyə. Demək, bunu belə yaza biləndə 2 üstə n-i mötədə kənarına çıxaraq, bu ifadəni bu ifadəyə böləndə 2 üstə 3 qalır. Çıxılsın 2 üstə n, 2 üstə n böləndə 1 qalır. Bərabər 224. 2 üstə 3, 8, 8-dən 1 çıxanda 7. 2 üstü n vurulsun 7 bərabər 224. 2 üstü n bərabərdir. Kalkulyator hesablayım. Gezərdə səhv eləyərəm birdən. 224 bölünsün 7 eləyir 32. 32 də neçə deməkdir? 2 üstü 5. Deməli, n neçəyə bərabərdir? 5-ə bərabərdir. Keçək növbəti sualımıza. 3-ə baxaraq. A və B bərabər çoxluqları üçün bərabər çoxluqlar həm elementlərin sayı eynidir, həm də ki elementlərin sayı eynidir. Məsələn, 5 element A, B, C, D, Y varsa, digərdə də A, B, C, D, Y var. Yerlər dəyişik ola bilər, problem yoxdur. Eyni olduğuna görə A ilə B-ni neylə yazırıq? X-lə yazırıq. Yəni, eyni də ona görə X yazırıq. Yəni, 2x dəqə 3x, 5x bərabər 35. X də bərabər 35-ə 5-ə əvəzə eləyirlər 7. X-i tapdım 7. Dedik ki, çoxluqlar eynidir. Bura X-ə nə yazdım? X 4x sıx 3x qalır nə edir? 3x. X-i nə tapdım? 7. 3-ü vuruq 7-yə tapırıq neçə eləyəcək? 4-ə baxaq. Qutuda 5 qara kürəcik var. Təsadüf onları çıxarılan 3 kürəcikdən. Və ağlar ağdan 5 dənədir. Qaradan 4 dənədir. Təsadüf çıxarılan 3 kürəcikdən, deməli, biz torbadan 3 kürə çıxarmalıyıq. Cəmi 9-dur. 9-dan 3 kürə çıxmalıdır. Deyir, ən azı ikisinin qara rəngi. İkisi qaradan çıxırsa, 3 dənə çıxartdıq. Bir dənəsini nədən çıxarım? Ağdan çıxarım. Onda yazıram, kombinizyon 4-dən 2 vurulsun kombinizyon 5-dən 1. Və yaxud da ki, mən ağ çıxarmıram, 3-ünü də qaradan çıxarım. Onda üzərinə gəlsin kombinizyon 4-dən 3. Kombinizyondan da başa salmışımızda işləmək lazımdır. O qaydadan gedirsiniz. Və bunu daha öz izahda başa salmışam sizə. Keçək 5-ci suala baxırıq. 2 vursun Z1-dir. Z1-in yerinə yazın 3 çıxılsın 5i. Minus 3 vurulsun Z2-ni də necə yazdım? 2 çıxılsın 2i. Bunu da vurub açırıq, yəni adi qaydadan hesablayırsınız. Keçirik 6-cı suala. 6-cı sualda müxtəsər vurma düsturudur. Açıram. 1-cinin kvadratı 4. Üzərinə 2-cinin kvadratı 9-inin kvadratı. Çıx 2-ni 3-ə varam 6, 12 12i. 12. Üzərinə gəl. 1-cinin kvadratı 9. 2-ci kubdur.
Üzr istəyirəm, ikinci kubdur. Bir də mən nə edeyim? Bir də bunu yazdım. Bu i kvadratıdır axı. 12 idi. Bu i kvadratıdır. I kvadrat mənfi 1 verir. Bu olacaq mənfi 9. Onda 4-dən də 9 çıxanda mənfi 5 çıxılsın 12i. Bu birincidir. Birinci mötərizəm. İkinci mötərizə içərisini yazmalıyam. Kublar. Birincinin kubu, yəni 3-ün kubu 27. Çıx ikincinin kubu. Sonra çıx birincinin kubu kvadratını vuram. Yəni çıx 3 vurulsun. Birincinin kvadratı vur ikinci. Bu da eləyir 27i. Sonra üzərinə gəl. İkincinin kvadratını vuram 3'e, onu da vuram 3'e. Yəni 3 vurulsun. İkincinin kvadratı vur 3. Bu da eləyir 9i kvadratı. 9i kvadrat, i kvadrat, bu eləyir 9i'nin kvadratı. I kvadratı da mənfi 1 verdiyini çıx 9 edəcəm bunu artıq. Çıx 9. Əslində siz həlləməsi sadəcə yazamı birdən işləyə bilmərsiniz. Baxaq burada nələri ixtisar aparıq. Uşaqlar mənfi i'nin kubu bizə verəcək. Baxın i kubu nə deməkdir? I kvadratı vurulsun i deməkdir də. I kvadratı mənfi 1'dir. Mənfi 1'də i'yə vardır. Mənfi i eləyəcək. I kubu mənfi i'dir. Burada i kubu nə tapdım? Mənfi. Mənfi də mənfi bu nə ilə? Müsbət. Bunu pozuram. Yerinə müsbət i eləyəcəm. Və salam. Bunu da pozaq. İnşallah səhv eləməyək. Əziyyət çəkib yazıram. 27-dən 9 çıxıram eləyir. Deməli 18 müsbət i'dir. Bu i'dir də. Bu da çıx 26i. Tapdım. Belə yuxarıda da tapmışdım. Mənfi 5 çıxılsın 12i. 18-dən 5 çıxım eləyir 13. 26-dan 12 eləyir 28i. 38i. Cavab da var. Vəssalam. Keçək növbəti sualımıza. Yeddinci suala baxırıq. Çoxlu elementi yan sadə ədədlərdən ibarət olan az çoxluqlar sayılır. Baxın, burada neçə sadə ədəd var? 2, 3, 5, 7, 4 dənə 2 üstü n-dir. Bu eləyəcək nə? 2 üstü 4, yəni 16. Bunlar 16. Bunlarda bir dəxil boş çoxluq. Boş çoxluq istənilər nədir? Çoxluğun az çoxluğu ola bilər. Ya bunlardan bir də boş çoxluq olduğuna görə biz boş çoxluq sadə ədəd götürmürsək, bu olacaq 15. Yəni bir vahid az götürəcək. Heç yəni boş çoxluq bütün elementlərin az çoxluğu ola bilər. Yəni bizdən desək ki, az çoxluqların sayını götür, onu da 2 üstü n ilə götürürük. Yəni birini də ona görə çıxırıq ki, bu da yalnız sadə ədədləri soruşur və onlardan biri də boş çoxluq ola bilər. Boş çoxluq da özü sadə ədəd olmadığından boş çoxluq buradan çıxır. Keçək sonra 8-ci suala. 8-də çoxluğun az çoxluqları neçəsi A və B elementlərin hər ikisi iştirak edir. Baxın, A-na B-ni çıxdım. Yerdə nə qaldı? 1, 2, 3, 4, 5 dənə qaldı. Yerdə qaldı 5-dən 2 üstü 5. Tapaq, bu da eləyir 32. 9. Deməli, sinifdə 12 oğlan, 8 də şagirdlərin adları eyni ölçü kağıza yazılıb qutuya əlavə edilir. Oğlan 12-dir, qız 8-dir. Bilik yarışını iştirak qutunun təsərrütü olaraq çıxarılan 3 kağızdan. Deməli, cəmi 20-dir. 20 nəfər. Deməli, məxrəcə nə yazam? Kompozisiyon 20 nəfərdən 3 seçilir deyir. İkisində oğlan, bunun ikisi oğlandır. Görürsün, yəni 12 nəfərdən oğlan. Ona görə nə yazam? Kompozisiyon 12-dən 2. Birində isə qız şagird. 8-dən bir dənəsi qızdır. Yəni vurulsun kompozisiyon 8-dən 1. Bunu da tapırıq ki, neçə eləyəcək. Növbəti sualımıza baxırıq. Bax, Z vurulsun Z-in qoşması. Qoşması odur ki, i-nin işarəsini dəyişir. Bax, Z bərabərdir 5 minus 12 idi. Z-in qoşması 5 üstə gələk 12 i. Yəni ki, bu işarəni dəyişir. Buna da bir-birinə vuranda birincinin kvadratı çıx, ikincinin kvadratıdır. Buradan tapırıq neçə eləyir. Keçək 11-ci suala baxırıq. Yenə deyirəm, i kvadratı mənfi 1 deməkdir.
Cəbri şəkildə göstər deyəndə uşaqlar həmişə məxrəcin qoşmasına vuram. 3 minus 4i. Məxrəcin qoşması nədir? 3 üzərinə gəlsin 4i. Yuxarı, aşağı nəyə vurmuşamsa, yuxarıda ona vuracam. Aşağı nədir? 9 çıxılsın 16 i'nin kvadratı. I kvadratı mənfi 1 verdi. Mənfi 1-də 16 yazdım. Müsbət 16. Buradan i kvadrat getdi. Yuxarını da açırsınız. Aşağı 25 eləyəcək. Yuxarıda açırsınız. I kvadratdan yerinə mənfi 1 qoyacaqsınız. Vəssalam. Keçək növbəti sualımıza. 12. Birinci biz buradan ədədləri azdan çoxa, özləri düzüb artıq. 3, 4, A, 7, B, 13, 14, C. Median 9, ən böyük fərq 16-dır. Ən böyük fərq 16-dır. Ən böyük fərq nədir? Böyükdən kiçik çıxır. Yəni C çıxsın 3 bərabərdir 16, C bərabər nəyə? 19. Ən böyük fərqi tapdım. Sonra median 9-dur. Median bax belə deyək də 3 dən buradan, 3 dən buradan, ortada 2 dənə qaldı. 2 dənə qalanda həmişə nə edir? Tək qalanda özünü götürür, 2 dənə qalanda toplayıb böldü 2-yə, bərabər neçə? 9. 9-u 2-yə vuram 18, 18-dən də 7 çıxanda 11. Bu da elədi 11. Sonraki ədədin modası 7-dir. Burada baxıram 7 bir dənə var. Belə çıxır ki, A-mıza da 7 düşüyor. A da bərabərdir 7. Sonra burada ədədləri toplayırsınız. 13. Deyir ki, çoxluğun neçədir burada? 9-a qədərdir. 3 elementi alt çoxluqları məxrəci həmişə nəyə soruşur? Ümumi nəyə? 9-dan 3-dür. Düzdürmü? Təsadüfi seçilmiş birinin 4 rəqəm olması və 5 rəqəmin olmaması. 4 rəqəmi var, 3 dənə seçirəm axı. Düzdürmü? 5 rəqəmi iştirak eləmir. 5 rəqəmi sildim burada. Və bunların yerində 2 rəqəm, məsələn 1, 2, ya 2, 3, düzdürmü? 4 də çıxdı, ta buradan da 4-ü yazmışıq axı. Bizə buraya, burada neçə dənə durmalıdır? 1, 2, 3, 4, 5, 6, 7 dənə. Deməli, 7-dən ikisi də 4-dən sonra duran ədədlərdir. Bunda tapırsınız konvizyona neçə eləyir, hesablayırsınız. Yenə deyim, konvizyonu keçmişəm, ona görə izah eləməm. Deyərsiniz, bir daha müəllimə niyə belə eləyir? Yəni izah eləmişəm də, özünüz də biraz işləyin ki, əliniz öyrəşsin imtahanda. Uşaqlar, bunun hamısını 4-ə böləcəm. Və i üstü 5-i 4-ə böləcəm. Qalıq neçə ilə 1 eləyir. Deməli, i üstü 1 də i yazılır. Üstə gəl. 12-ni böləndə 4-ə qalığım eləmir. Ona görə bu elə birbaşa 1 yazılır. Üzərinə gəlsin. Üst 15-i 4-ə böləndə qalığım 15-i 4-ə böləndə 12, 3. Qalığım 3 eləyir, olacaq. Qalıq həmişə 20-nin üzərinə yazılır. Bu neçədir görən? 18-dir. Görmürəm, bir elə. PDF-dən tam baxım uşaqlar. PDF 18-dir. PDF-də də tam düşməyib. Deyirsən 18-dir. Səhvləmirsən 18-dir. 18-ni 4-ə böləndə eləyir 16, qalıq 2 eləyəcək i kvadratı minus 1. Başlayaq həll eləməyə. I üzərinə gəlsin. 1 üstə gəl. I kubu dedim ki, mənfi i deməkdir. Onda çıx i. Aşağı i kvadratı mənfi 1 yazsa, mənfi 1 ilə mənfi 1-i toplayanda elədi nə qədər? Mənfi 2. Başlayaq bunda nə eləyək? Həll eləyək. Xəyali hissəsinin əmsalını tapaq. Həll eləyək bunu. Əkov olacaq 2. Bu mənfi gəlsin. Mənfi 2-ni i-yə vuranda eləyir. Belə eləyək də bunu buradan siləyib, bunu mənfi ilə gələk. 2-ni i-yə vuranda eləyir 2i. Çıxılsın 1. Üstə gələ i olur. Çünki bu mənfidir. Üstə gələ i. Bu da bərabər 2 ilə i-nin cəmi eləyir 3i. Çıxılsın 1 bölünsün 2. Hər tərəfini arada 2-yə bölək. 3-ünü 2-yə bölürəm. Çıxılsın 1-i 2-yə bölürəm. Məndə nəyə soruşur burada? Son neçəydi? Xəyali hissə nədir? Xəyali hissə, bu i xəyali deməli, xəyali vahiddir. Onun xəyali hissənin, yəni xəyali vahidin yanında duran ədəd xəyali hissədir. Bunda göstər əmsalı 2-də 3-dür. Ya 1 onda 5 nə bilir, cavablarda nə verir onu da göstərir.
15-ci sual. Deyir ki, bizə sualda 15-də çoxlu elementlərdən istifadə etməklə rəqəmləri təkrarlanmayan 3 rəqəmi neçə cüt ədəd yazmaq olar? Deməli, sonda 2, 4, 6, 3 ədəddən birini yaza bilərəm. Sonda 3 dənə ədəd. Sonda 3 dənə də cəmi burada 7 dənə ədəd var. Axı sonda 3 ədəd müxtəlif olsun da deyil. 3 ədəddən birini yazanda axıra, məsələn 2 yazdın, tutalım, 4 yazdın, hər hansı birini yazdın. Neçə dənə ədəd qalır? 6 dənə qalır da. 6 dənə ədəddən də birini qabağa yazıram. Yerdə neçə qalır? 6, 3, 7 ədədlər yerdə qalır 5. Bunları vururuq bir-birinə. Sonra keçirəm 16-cı suala. Deyir, hadisənin baş vermə ehtimalı 3-də 1-dir, baş verməməsi ehtimalı. 3-də 1 baş versə, deməli 3-də 2-si baş verməyib. O da bərabərdir A bölünsün 12-yə. Bu da çarpaz vurub tapırıq. Sadə bir 16. Baxırıq 17-yə. A parametri hansı ən kiçik qiymətində tənin ki, qoşma kompleks kökü var. Yəni ki, diskriminant 0-dan kiçik idi, kökü yoxdur. Qoşma kompleks dedikdə uşaqlar kökü yoxdur, yəni. X kvadratı üzərinə gəlsin 6x üstə gəl A bərabər 0. Diskriminant tapanda 6-nın kvadratı 36 çıxsın 4A. Bunu da 0-dan kiçik eləyirəm. Mənfi 4A kiçikdir. Mənfi 36. A da böyükdür 9. 9-dan da böyük 10, 11, 12-dir. Ən kiçiyini soruşdu, yenə bizə 10 götürəcək. Cavab burada 10 eləyir. 18. 18-də baxın. Qoy yazım, bu üstündə başa salım. Faktorial 2n çıx 1 faktorial n minus 1 faktorial 2n faktorial. Rəqəmlərimə də baxın. Burada n çıx 1 faktorialdır. Mən n üstə gəl 2-ni n çıx 1-ə qədər dala sayıram. Bir-bir azaldım. Bax, n üstə gəl 2. 1 vahid çıxanda nə qalır? N üstə gələ 1. 1 çıxanda nə qalır? N vurulsun. 1 də çıxanda n minus 1. Burada dayandırılma yox, bura faktorial yazıram. İndi baxaq, bu 2n minus 1 olduğu kimi saxlayacağım. Nəyə görə? Bunu azaldacağım. Bu n çıx 1 faktorialım da qalır yerində. Bu da bir dəfə 2n yazıram, vurulsun. Bir dəfə vahid azalır, 2n minus 1 faktorial. Baxın, bununla bu getdi. Və faktorialdır ki, bir-bir dala sayırsan da. Sonra nə gedir burada? Bununla da bu getdi. Bu n-dən də bu n-im getdi. Yerdə yuxarıda qalıb, mən bunu dəyişim. Gözümüzün biraz hava-havası dəyişir. N üstə gələ 2, n üstə gələ 1 bərabərdir. Burada 2-dir, burada cavabda 15-ə bərabər idi. 2-ni də vuram 15-ə bərabərdir 30. 30 eləyir. Bunu da vuraq, açaq. N kvadratı üzərinə gəl n üstə gələ 2, n üstə gələ 2 bərabər 30. N kvadratı üzərinə gəlsin 3n üzərinə gəl 30 çıxırsan 28 bərabər 0. Vuranda 28 toplayanda 3 4 ilə 7-dir. N üstə gələ 7, n çıxılsın 4 bərabər 0. Bunda əks qiymət götür. Mənfi 7, müsbət 4. Mənfi 7 ola bilməz, cavab verir müsbət 4. Bu neçə idi uşaqlar? Bu 18, hər 18. Bu biraz böyük həll tələb edən suallardır. Buradan da görmək olur. Keçək 19-cu suala baxaq uşaqlar. 19-cu sualda çətin bir şey yoxdur. Bax, z kvadrat üzərinə 16-dır da. Düzdürmü? Mən z kvadratı çıxsın 16 eyni kvadratı yazıram. Yəni i kvadratı mənfi 1-dir. Mənfi 1 də 16 yazanda üstə gəl 16 alım. Ona görə çıxma yazıb qabağına kvadrat yazıram. Z üstə gələ 4i. Bunu bir-bir yazın. Bax, bunu açmasına z çıx 4i. Z üstə gələ 4i. Z üstə gələ 4i. Bunlar getdi. Nə qaldı? Z çıxısın 4i. Bax, bunu yazdım bura. Z çıxısın 4i. Birincidən ifadəmlə bunu aldım. Bu getdi. İndi silək, mən ikinci ifadəni yazım. İkinci ifadəmlə nə olacaq? Z kvadrat çıxısın 36 idi. Kvadratıdır. Bu da z çıxısın 6i. Z üzərinə gəlirsən 6i. Aşağıda da z üzərinə gəl 6 idi. Müsbətlər getdi, qaldı burada da
Z üzərinə gəl 6 yox. Daha doğrusu Z çıxılsın 6i. Müsbətlər get. İndi keçək üçüncünü açıq. Sağ tərəf açıq. Z kvadratı çıx 49i kvadratı yazacağım. Z çıxılsın 7i. Z üzərinə gəlinsin 7i. Aşağıda Z çıxılsın 7 idi. Burada da mənfilər getdi. Burada da Z üzərinə gəlsin 7 i qaldı. İndi buranı silək. Buna bizə ehtiyac yoxdur. Birinci ifadədən aldım. Z çıxılsın 4 i. Və yazıram bura. Üstə gəl. İkinci ifadənin Z çıxılsın 6 i. Bərabərdir 6 idi bu 6. Bu. I üzərinə gəlsin nə? Z üzərinə gəlsin 7 i. Baxaq. Z ilə Z topunda ki, bu Z'lər getdi. Birdən qalır Z. Mənfi 4 ilə mənfi 6 ilə mənfi 10 i. Sağ tərəfə keçindən müsbət 10 i. 10 üstə gəl 6 üstə gəl 7. Bərabər nə qədər? 23 i. Hamısı biraz yazılı tələb edən suallardır deyə vaxt gedir. Qısalda bilmirəm. 20. 20 yazaq. Deməli, 20-də deyir ki, sinifdəki şagirdlərin hər biri musiqi, şahmat və ya rəsm dərnəklərindən mütləq hər hansı bir ikisində iştirak edir. Hə, demək, şagirdlər ikisində iştirak edir, üçündə iştirak edir. Bax, göstərdir ki, ikisində iştirak edir. Baxın, Venn diaqramı çəkək. Birini yazın bura. Musiqi dərnəyi. İndi baxın, necə deyim də sizə başa salın. Tutalım ki, bax, bu bir hərfləri də yazmadım. Bu ikisinə aiddir. Bax, bura. Başa düşdü uşaqlar məsələn də. Bunu şey eləyək, rahat olsun yazma. Bu bir ikisinə aiddir. Və yaxud da ikisi deyəndə bax, bura nəzərdə götürə bilərik. İkisi kəsikmə yoxdur. Və yaxud da hara yazaq, bir dənə də rəng yazaq. Bunu yaza bilər ikisini. Görsün. İndi bunu azaldaq. Elə gəlir şəklində o bir rəngdən yazaq. Görürsünüz uşaqlar, buraya musiqi yazaq. Buraya şahmat yazaq. Obus nə idi? Musiqi, şahmat, rəsm. Bu da rəsm dərnəyində yazaq. Görürsünüz, yalnız belə çəkək. İndi bunu qəşəng belə çəkim. Yazdığımı seçilsin. Görürsünüz, yalnız üçünün kəsikməsi yoxdur. Bu hissə boş qalır. Baxın, onda biz yazaq. Bax, buranı X yazaq. Bu Y bura yazaq. Z də bura yazaq. İndi bizə nə deyir? Musiqi dərnəyində iştirak edən şəxs. Musiqini harada görün? Bir dənə musiqi olan yerə baxın. Baxın musiqi olan yer görürsünüz burada. Y ilə X. X ilə Y-mi cəmin verimlə neçə idi? 22. Rəsm dərnəyi. Rəsmə baxın, hansı hərflər var rəsmin içərisində. Baxın, görürsünüz, rəsmin içində nə var? Y ilə Z var. O neçədir? 20-dir. Sonra mənə nə verib? Şahmatda iştirak edənlər. Şahmat harada var? Görürsünüz, şahmatda görürsünüz burada. X ilə Z-dir. Onu da verib bizdə 18. Tərəf-tərəfə toplayıram. 2 qız üzərinə gəlsin 2Y. Bir dəqiqə. Bunu başqa rənglə yazaq. 2x üzərinə gəlsin 2y üstə gəl 2z bərabərdir 60. Hər tərəfi bölək ki, x üstə gələ y üstə gələ z bərabərdir 30. Məndən nəyi soruşur? Musiqi və rəsm dərnəyi. Musiqi və rəsm. Musiqi və rəsm dərnəklərinin hər ikisində. Hər ikisində, bax, musiqi və rəsm hər ikisində aiddir y-dir də, bax, y. X-i götürə bilmərəm, çünki şahmatda işləyir. Y tapmaq lazımdır. İndi mən buradan y-i necə tapacağım? X ilə z-in cəmi yuxarıda nə verir? 18. Demək, y üzərinə 18 bərabərdir 30. 30-dan 18 çıxırıq, tapırıq ki, neçə eləyir. Düşünürəm ki, başa sala bildim şəkillərlə. Sual asandır. Yazılmaq lazımdır da bizə buna.
21'ə baxaq. Yenə Venn diaqramıdır. Nə deyir bizə? Birinci deyirik də kəsişmə, bilmir. Buranı A yazaq, buranı B yazaq. Kəsişməmiz x-dir. Deyir ki, A-da A kəsişmədən 3 dəfə çoxdursa, bura 3x-dir. 3x, onda B çıxır, bura 2x düşür də. 2x-in x-i deyəm, 3x idi. B-nin A-dan fərqi 4. Yəni A-dan yalnız A-nın özündən, yoxsa yalnız A-nın. Yalnız A-da nə qədər? 2x-dir, o da 8x-dir. Sonra bizə nə verir? Təsadüf seçilmiş bir emiti. Deməli, kəsişmə nə qədər kəsişməsi var? X. Bizə deyir ki, bir elementin olmasını soruşur. Ona görə yuxarı x yazır. Birləşmə nə qədər? Toplayanda 11x. Deyir, 11-də 1 edir. 22, 23-ə baxaq. 22-yə baxaq uşaqlar. Üstünüzə sağlıq, biraz nəsə. Gecədə nəsə azlamışam nəsə. Bilməm, oradandır, nədəndir. A, B-yə, B-də C-yə daxildir uşaqlar. Belə çıxır ki, belə bir şəkil, kopya ilə verilənləri yazın. A-da bizə nə qədər verir? Baxın, A-ya düşür 3K. B-yə düşür 5K. C-yə də düşür nə qədər? 8K düşür də, düzdürmü? Yəni düz başa düşdünüz. Sonra indi mən bu A, B-yə, B də C-yə daxildir uşaqlar. İndi mən onun şəklini sizə çəkim. Bir dəqiqə. Rənglə çəkəcəm ki, tam başa düşəsiniz. İndi qırmızı ilə də yazaq. Biraz balaca eləyək. Buna yazaq A. Çünki ən kiçik A-dır. Buna B yazaq. Bu da C-dir. A-da verib 3K. Bu 3K-dır. B-də 5K-dırsa, onda içərisinə 2K düşəcək də. 3K-nın 2K olsa 5K. C-də 8K-dır. C-də 8K-dırsa, onda burada 3K, 2K ilə 5K, onda burada ancaq C-yə də düşür 3K. Yəni aydın oldu da nə demək istəyirəm. İndi keçək bunu biraz qalın eləyək, yazaq yazılarımızı. Nə soruşur? A-nın B-dən fərqi. A-nın B-dən fərqi nədir? 2K-dır da, düzdürmü? Burada bir də səhv düşüb uşaqlar. Bu B-nin A-dan fərqi olmur. A-nın B-dən fərqi necə ola bilər ki? B-nin A-dan fərqi. A-da olanlar hamısı B-yə daxildir. A, B-dən necə fərqlənə bilər? Aydın oldu. Ona görə bu B fərqi də A olmalıdır. Bu mümkün deyil. Yəni ona görə B-nin A-dan fərqi 2K. Üzərinə gəlsin də, buranı silək. Üzərinə gəlsin, baxın. C-nin B-dən fərqi. C-nin də B-dən fərqi nə qədər? 3K-dır da. 3K-dır. Bərabərdir 25. 5K 25-də, K da 5-ə bərabər. K-nı tapdım 5. Deyir ki, bunların kəsişməsi. Baxın, bu 3-ün kəsişməsi bizə nə verə bilər də? Düz 3K-nı verə bilər də, bunu verər də bizə kəsişmə. Bax, 3-ünün kəsişməsi hər üçündə hansı ola bilər? Məsələn, məndə 3-ə qədər. Baxın, misal üçün, A-da 1, 2, 3-ə qədər. B-də 1, 2, 3, 4. Misal üçün yazıram. C-də 1, 2, 3, 4, 5. Baxın, hər üçündə olan hansıdır? Hər üçündə 1, 2, 3-də deməli A-dır da. Yalnız A-da olanlar da deməli 3K-dır. 3K-da vurub 5 eləyir 15. Bu 23-ə baxaq indi. Cəbri şəkildə göstər. Uşaqlar, bu da çətin bir şey. İləri yığaq bir yerə. Z-lər yığaq bir yerə. Z çıxılsın 3i bərabərdir 5 çıxılsın i z. Z üstə gələ i vurulsun z bərabər 5 üstə gələ 3i. Z-də mötərizə kənarına 1 üstə gələ i qalır, bərabərdir 5 üstə gələ 3i. Z-də buradan tapanda nə edəcəm? 5 üstə gələ 3i-ni bölüm 1 üstə gələ i-yə. Bunu da cəbri şəkildə yazmaq üçün məxrəcə nəsin qoşması. Yəni 1 çıxaq i-yə vururam. 1 çıxaq i-yə vururam. Bunu da vurub açırsınız da, başa saldım. Vurma paylama qanunudur. I kvadratdan da yerinə mənfi 1 yazacağıq. Ona görə bunu sizə qalmayaq. 24-ə baxaq. Deməli, qutuya A, B, C
yazılmış eyni ölçüdə kart qatışdırılır. İndi bundan bir dənə yazım. Bu kartı, bunu topluda bu tip sual işləmişik, bu asandır. Bax, A-da 4 dənə, B-də 5 dənə, C-də də qalan cəmi 12-də 4 ilə 5, 9, 3 dənə də C-yə yazılır. Biz baza yazısını təsadüf ardıcı çıxaran 4 kart. 4 dənə kartı ardıcı çıxaracaq. İndi mən bunu qaranla yazım. Birinci ümumi nə qədərdir? 12. 12-dir. 12 dənədən birinci B hərfi. Neçə B var? 5 dənə. Vurulsun. İndi B-ni bir dəfə çıxartdıqda, düzdürmü? Yerdə qaldı 4. 4, 4, 3. Elədi 11. 11 A hərfi. 11-də neçə dənəsə A-dır? 4 dənəsə. 11, 4. Birini çıxartdım, qaldı burada nə qədər? 3 dənə. Vurulsun sonra C. 3, 3, bu da 7, 10. 10 dənədən 3 C-dir. Vurulsun A hərfi. 3 C-dir. Bir dənəsi çıxartdım, yerdə 2 dənəsi qaldı. 3, 4, 7, 7 isə 9. 9 dənədə neçəsi A-dır? 3 A-dır. Bunları da vurub ixtisar aparıb tapırıq ki, neçə eləyəcək. Keçirik 25-ci suala. Dairəvi çarx 5 bərabər sektora bölünmüşdür. Görə bir yaza biləcəmmi? 1, 2, 3, burada yazaq 5. İndi mən baxaq. A, B, C, D, Y. Deyir ki, çoxlu elementlər zərdədir ki, zərnələşmir. Təsadüf olaraq çarxı döndərib zərdə atdığında birinci çarxa baxar. Çarxdan B və ya Y elementi üzərində dayanması. Deməli, ümumi görsəm 5 dənə hərfdir. 5 dənə hərfdir B və Y, yəni ikisinin üzərində dayansın da 5-dən 2. Bunu yazdıq. İndi keçəm zərə. Yadınızda qalsın, ayrı-ayrı hadisələr olanda vurma işarəsindən istifadə edir. Zərdə də cəmi 1, 2, 3, 4, 5, 6 dənədir. 6-nı yazdım bura. Zərinin üst üzərində 4 rəqəmin düşməkdir. Neçən 4'ün var burada? Bir dənədir. Ona görə vururam 6-da 1-ə. Buradan da ixtisar aparıb tapırıq.